Bugünkü fe'limiz ненавидеть fe'lidir. Ненавидеть nifrət etmək deməkdir. Mən nifrət edirəm demək istəyirsiniz. Я ненавижу. Я ненавижу. Я ненавижу. Çoxlu-çoxlu ifadə edin. Məsələn, mən gecikməyə nifrət edirəm. Я ненавижу опаздывать. Я ненавижу опаздывать. Mən nifrət edirəm insan yalan danışanda. Я ненавижу, когда человек врет. Я ненавижу, когда человек врет. İndi sən rus dilində yaz. А что ты ненавидишь? Əziz məni izləyənlər, mənimlə 11 illik müəllimlik təcrübəsi olan bir müəllimə ilə 40 dərsə 2 aya rus dilində rahat danışmaq istəyirsənsə, harda olmağından asılı olmayaq. Bu zaman aşağıda olan məlumatı oxu. Fərdi məşğul olmaq istəyirsənsə, şərh bölməsinə yaz və yaxud elə o nömrə ilə əlaqə saxla.